O səhnəyə çıxanda qızğın ehtirası, pişik plastikası və rəqs hərəkətləri ilə tamaşaçını özünə heyran edir. Dünya pop musiqisinin divası Jennifer Lopez təkcə müğənni və aktrisa kimi deyil, çoxsaylı romanlar yaşayan, füsunkar və bahı sığortalanmış bədənin sahibi kimi tanınır. Onun çəkiciliyi və unikallığı isə bioloji yaşını inkar edir. Jennifer Lopez 1969-cu ildə New York'da Puerto Ricalı mühacir ailəsində doğulub. Jennifer'in özündən böyük iki bacısı var. Valideynləri 5 yaşında Jennifer'i katolik məktəbinə göndərirlər. Bundan başqa onlar qızcığazı rəqs məktəbinə yazdırırlar. Rəqsdə qazandığı uğurlar artıq 2 ildən sonra onun şəhər konsertlərində iştirak etməsinə imkan verir. Zaman keçdikcə rəqslərə və musiqiyə bağlanan Lopez nəğmə dərsləri almağa başlayır. Ailəsi onun vəkil olmasını istəyirdi. Amma Jennifer evi tərk etmək bahasına olsa da öz arzusunun arxasınca gedir. İlk vaxtlar Jennifer ucuz kliplərə çəkilərək hər rəqsinə görə 20 dollar pul alır və hər gün uğursuz sınaqlardan keçir. Amma zaman keçdikcə karyerası yüksəlməyə başlayır. Jennifer Lopez canlı işıqda komediyasına çəkilir və Hollywoodda karyerasını qurur. O, bir neçə serialda oynamaq təklifi alır. 1993-cü ildə televiziya karyerasına son qoyan Lopez özünü böyük ekrana həsr etməyə qərarına gəlir. Bir ildən sonra Mənim Ailəm bədii filminə çəkilir. Məhz bu filmdən sonra o, Francis Coppola'nın Jack filminə dəvət alır. J.Lo artıq aktrisa və müğənni kimi karyerasının ən yüksək nöqtəsinə çatır. Həm məşhur şirkətlər milyonlarla dollar qanarar ayıraraq, Jennifer'in onların məhsulunun reklamında çəkilməsinə çalışırlar. Jennifer Lopez özünün J.Lo geyim markasını təsis edir. Artıq bütün dünyada onun parfümü çıxır. 1997-ci ildə çəkildiyi Selena filmi aktrisaya Qızıl Globus mükafatını qazandırır. Şəxsi həyatına gəlincə isə bütün sevgiləri uğursuzluğa düçar olan Jennifer gözlənilmədən Mark Anthony ilə ailə həyatı qurur. 2008-ci ildə onların Max və Emma adlı iki əkiz uşağı dünyaya gəlir. Amma 3 ildən sonra Jennifer Mark'dan ayrılır. Jennifer tarixə bir həftədə həm film, həm də albom çıxaran ilk qadın kimi daxil olub. O həm də oynadığı rola görə 1 milyon dollar qanarar alan ilk Latin Amerikalı aktrisadır. Bundan başqa J.Lo dəfələrlə ilin ən seksual qadını tituluna layiq görülüb. Onun dünya üzrə 55 milyondan artıq musiqi diski satılıb. Şöhrət xiyabanında onun da ulduzu var.